Əli Kərimli, adamdan südərmisənsə, çıx mənə yür üstə. Bütün zəhbətlər salıb mənim üstümə. Ramiz Mehdiyevin nökəri olduğu gizlətmək naminə, məni ləkələməklə heç nə qazanmayacaqsınız. İmkan verməyəcəm sizə. Siz nə danışırsınız? Siz bu milləti qoyun hesab edirsiniz. Elə bilirsiniz ki, da, əvvəlkilər kimidir. Da, siz danışarsınız, bir dənə Azərbaycan saatin var, bir dənə Sputnikin var, döyüşərsən bir tərəfli qaydada cəmaat susacaq. Yox. Bu İbrahim və Şama qədər Əli Kərimli. Nə səndə qeydət namus var, əxlaq var, tərbiyə var. Ya da bu günləri mənim əleyhimə sosial şəbəkələrdə adına oyan, yatan, akademiya qoyan, müsabat qoyan gədələrdə. Eşidirsiniz məni? Sizdə o məmurlarda olan tərbiyənin, əxlaqın, kişiliyin, mərdliyin milyonda biri yoxdur.